Ortaq Türk ordusu yaradılması istiqamətində də bir sıra danışıqlar aparılır. Bunu Türkiyə Böyük Millət Məclisinin sədri Mustafa Şentop bugün keçirilən mətbuat konfransında jurnalistin Ortaq Türk ordusunun yaranıb-yaranmayacağına dair sualını cavab verərkən deyib. O bildirib ki, anlaşmalar çərçivəsində iki ölkənin ortaq hərbi təlimləri keçirilir. Bütün bunlara rəğmən bizim əsas amalımız bir millət, iki dövlətdir. Hər zaman da belə olaraq qalacaq. Bunun ətrafında da bir çox danışıqlar və anlaşmalar aparılıb.